vətəndaş saydıqları Yunanistan Ermənistana xəyanət edib. İyulun 9-da Azərbaycanda akredit olunan diplomatik korpusun nümayəndələri işğaldan azad edilən Şuşa şəhərini ziyaret ediblər. Səfər ölkə başçısı İlham Əliyevin razılığı ilə reallaşıb. Bu səfər erməni mətbuatında geniş müzakirələrə səbəb olub. Belə ki, ermənilər ATƏT-in Minsk qrupuna daxil olan dövlətlərin səfirlərinin sözü gedən səfərdə iştirak etməməsini sevinclə qarşılasalar da Yunanistanın atdığı addım onları əməlli başlı qəzəbləndirib. Buna səbəb Yunanistan səfiri Nikolos Piperigos'un Şuşaya səfər edən diplomatik nümayəndələr arasında yer alması olub. Ermənilər iki ölkə arasındakı münasibətlərin soyuqluğunu türklərin güya Yunan torpaqlarını işğal etdiyini əsas gətirərək səfirin Şuşaya getməsini anlamadıqlarını bildiriblər. Yəqin Yunan tərəfdaşlarımız Ermənistanın Şimali Kipirdə səfirlik açmasına qarşı deyillər deyə ironiyalı fikirlər səsləndiriblər. Yunan tərəfdaşlarımızdan məntiqli açıqlama yaxud da Azərbaycan mətbuatının bu məsələ ilə bağlı təqzibini işidəcəyimizə ümid edirik deyə erməni mətbuatı yazıb.